MTV və Azərbaycanın yeganə musiqi kanalı. Bugün bu kanal bir yeniliyi reallaşdırdı və ilk dəfə canlı yayımla izləyicilərin qarşısına keçdi. Bilindiyi kimi bugün ümummilli lider Heydər Əliyevin 97-ci il dönümüdür və MTV də canlı yayıma məhz Ulu Öndərin doğum günündə başladı. 2012-ci ildən internet vasitəsilə yayıma başlasa da, bugün artıq MTV-nin adı həm Azərbaycanda, həm də hüdudlarımızdan kənarda hallanır. Təbii ki, bu da böyük bir uğurdur. Kanal olaraq ən ümdə vəzifəsi isə əsil və keyfiyyətli Azərbaycan musiqisinin təbliği və inkişafına təsir göstərməkdir. Bugün ölkənin yeganə musiqi kanalıdır MTV və elə yeganə olduğuna görə də bütün musiqi aləminin fəaliyyəti demək olar ki, bu telekanaldan keçir. Azərbaycanın yeganə musiqi kanalı olan MusTV artıq 2 aya yaxındır ki, yeni binasında fəaliyyət göstərir. Belə ki, 4 mərtəbədən ibarət olan bu binada MusTV yeni pavilyonlar, rəngarəng pavilyonlar və yeni ruhlu layihələrlə sizin qarşınızda olacaq. Son 10 ildə demək olar ki, Azərbaycan klip bazarında böyük durğunluq var idi. Müğənnilər istehsal etdikləri məhsulu harada yayımlayacaqlarını bilmirdilər, amma artıq demək olar ki, müğənnilərimiz yaxşı mənada klip yarışına başlayıblar. Bundan başqa, hər 2 saatdan bir MTV xəbər proqramında yayımlanır ki, burada da tamaşaçılar musiqi, şou, mədəniyyət sahəsində baş verən ən maraqlı və eksklüziv xəbərləri ala bilirlər. Hazırda da yeni və maraqlı layihələr üzrə hazırlıqlar gedir. Yeni layihələrimiz başlayır artıq. Həftə içi 5 gün ulduzun vaxtı olacaq, saat 11-dən 1-ə qədər. Müğənnilərimiz tamaşaçılarımıza daha yaxın olacaq. Eyni ilə, belə deyim, daha doğrusu hər həftənin 5-ci günü isə ulduzun yolu olacaq o proqramda. Artıq məşhurlarımız bu ulduzluq həyatına necə qədəm qoyubsa, biz onlardan bəhs eləyəcəyik. Ta ki, həyatlarından tutmuş, tarixçələrinə, yaradıcılıqlarına qədər hər bir şeylə tanış olacaqlar və xüsusi bir aparıcımız da olacaq. Çox tanınmış bir müğənnidir bu kanalda. Onun proqramı olacaq. Adını çəkməyim, amma yəni vau olacaq ki, nə əcəb bu müğənnilər hazırlıq verdi, bu sənətçimiz hazırlıq verdi. Az öncə qeyd etdim ki, MusTV yeni layihələrə start verməyə hazırlaşır. Baxın, hazırda gördüyünüz pavilyonda səhər verilişi üçün nəzərdə tutulub ki, hələ hazır deyil, tam hazırlıqlar gedir. Bu və ya digər yeni layihələri siz yaxın bir zamanda MusTV-nin efirində izləyə biləcəksiniz. MusTV-nin ilk canlı efirinə çıxan isə elə Samir Bayramlı oldu. Efirdən sonra aparıcı ilə söhbət etdik. Mən açığı çox şadam ki, bu mənə qismət oldu MTV Azərbaycanda yeni binasının ilk canlı efirinin aparıcısı olmaq. Xoşum gəldi. Canlı efiri sevirəm mən. Yəni, açığı çəkiliş efirindənsə canlı efir daha rahatdır. Çoxları canlı efirdən biraz çəkinir. Mən canlı efiri sevirəm. Canlı efir rahatdır, səmimidir, özünsən. Azərbaycanın əsas, birinci, tək, yeganə musiqi kanalı ifaçıların işləməyə sövq eləyən, yeni işlər görməyə səbəb olan bir kanaldır. Və bütün ifaçılar, nəinki ifaçılar, bütün məşhurlar burada öz işlərini göstərmək üçün bir şərait yaradıb. Biz də buranın əməkdaşları olaraq çalışırıq ki, MTV Azərbaycanın musiqi kanalı olaraq, nəinki musiqi, həm televiziya verilişləri, həm layihələr filan, hər bir şey çalışır ki, ən yaxşı versiyasını tamaşaçılara çatdıraq. Çünki bilirik ki, tamaşaçılar bizdən, ələxüsus da bu dövrdə çox şey gözləyirsiniz. Bu kanal yayımının ilk günündən dünya və yerli musiqi xəzinəsinin incilərini keyfiyyətlə təqdim edib. Hər zaman eksklüziv kliplərin ünvanı olan MTV Azərbaycan 2017-ci ildən PEK yayımı üçün lisenziya alıb. Qeyd edim ki, kanalın sabah 8 yaşı tamam olur. Qarşıdakı illərdə də MTV rəngarəng layihələrlə sizə xidmət göstərməyə davam edəcək. Musiqiyə olan ehtiyacınızı MTV ilə ödəyin.